qaz problemi ilə bağlı bir qədər əvvəl qeyd etdiyim, eyni zamanda anonslardan izlədiyiniz həmin sujetə keçək. Amma bunun qarla əlaqəsi yoxdur. Yoxdur, yoxdur. Bu Masazır qəsəbəsi, Qurtuluş 93 yaşayış məntəqəsidir. Uzun illərdir bu ərazi qazsızlıqdan qurtula bilmir. Problem ciddidir. Biz də bu problemin üstünə getdik, araşdırdıq. İzləyək. Masazır qəsəbəsində yerləşən Qurtuluş 93 yaşayış kompleksinin sakinləri yaşadıkları binalarda qazın olmaması ilə bağlı narazıdırlar. Onların sözlərinə görə artıq 10 ildən çoxdur, kompleksdə yaşayış olsa da qaz yoxdur. Məşə buranın heç arasında yoxdur qaz. Qazsız çətin deyir burada yaşayanlara? Nə bilim, valla, çətindir əlbəttə. Balon var da, böyük balonlardan su edirlər. O təhlükəldir yax? Bəli, bəli, təhlükəldir. Yeməklə nə bişirsiniz? Yeməyi öz şeydən, balon qazdan, onlardan bağlı. Qaz olsa yaxşı olardı. Neçə yaşırsın? 5 ildir. Sakinlər deyirlər ki, kompleksin istilik sistemi olsa da, qazın verilməməsi xüsusən qış aylarında onların xərclərini çoxaldır. 2015-ci il oktyabr ayından burada yaşayıram. O vaxtdan bura hələ ki, qaz yoxdur. Ev alanda demişlər olacaq, yoxsa? Ev alanda bəli demişlər olacaq, az müddətdə demişlər olacaq. Bəs indi nə deyirlər, olmamağın səbəbi nədir? Qaz linalarını çəkiblər, hələ ki, qaz yoxdur. Bəs qazsız necə yola verirsiniz? Qaz balonu ilə. Hərənin evində bir bomba var. Elə olur ki, qaz olmur. İşıqdan istifadə edirik. Bu qaz qutaranda təbii ki, işıqdan istifadə edirik. O da işıqdakı limitləndir, yəni çox yaxdır. Nə qədər başladılar qaz çəkməyə, amma yarımçıq qaldı. Yəni deyilənə görə hansısa sənədlərdə fövqəladə hallardan yaşanan bir müəyyən problemlər var və hamıda da bu risk var. Potensial hamıda özü də bilirsiniz ki, bu son bir həftədə belə nə qədər partlayışlar çox oldu. Bundan da bağlı istəyərdik ki, bir tədbir görülsün. İnsanlar... Sizdə qaz balonu var? Bəli, qaz balonunda yaşayırıq. Yəni ehtiyacımızı qarşılayırıq. Məsələ ilə bağlı yaşayış kompleksinin rəhbərliyi ilə bildirildi ki, bütün binalara qaz xətti çəkilib, mənzillərə qazın verilməməsi isə Azəri Qaz İstehsalat Birliyinə asıldı. Adı çəkilən qurum bunu MTK-nın mövcud olan borcu ilə əlaqələndirir. Yaşayış kompleksinin rəhbərliyi isə iddia edir ki, hər hansı borc yoxdur, varsa da qanunsuz yazılıb. Adiyyatı qurumda isə başqa söz deyirlər. Sakinlər müraciət edirlər, onlar da qazlaşma istəyirlər və bunların haqqıdır. Lakin mövcud reallıq ondan ibarətdir ki, həmin ərazinin, yəni MTK rəhbərləri bir neçə binaya verilmiş qazın debitor borcunu ödəmək istəmirlər və müxtəlif bəhanələrlə bu fikirdən yayınırlar. Bu baxımdan həmin binaların, yəni yerdə qalan binaların da qazlaşması məsələsində problemlər yaradırlar. Hər tərəf bir söz deyir, sakinlərsə qışın bu soyuq, qarlı günlərində evlərində qaz istəyir. Ümid edək ki, qış bitmədən tərəflər ortaq məxəzə gəlib vətəndaşlara bu sevinci bəxş edəcəklər. Çünki hamı kimi isti evlərində yaşamaq onların haqqıdır.